Xoş gəldin. Həmişə kimi gündəmi yenə dəyişməyə bacarmışsınız. Sizin son açıqlamanız ümumiyyətlə həm istər siyasi camiyədə, həm sosial şəbəkələrdə xeyli müzakirə olunur. Bəziləri sizi qınayır, amma bəziləri də sizin cəsarətinizə görə sizə alqışlayır. Ümumiyyətlə nə baş verir? Ələ Həsən olunan bağlı verdiyiniz açıqlamanı zəhmət olunca bir daha təşkil edəcək və bu barədə müzakirə edəcək. Əvvəla mən Ələ Həsən olunan bağlı heç bir açıqlama verməmişəm. Dünən səhər tezdən biz işə gələrkən bir jurnalist mənə müraciət edib ki, siz belə bir intervyu veribsiniz. Bu intervyudə dedikləriniz nəcərdə həqiqətdir? Mən dedim, heç bir intervyu verməmişim. Dedi ki, bu sizin öz Hürriyet.org saytınızda çıxıb. Mən Hürriyet.org saytının rəhbərliyini dəvət elədim bura, o eyni binada yerləşdiyimizə görə. Məlum oldu ki, səhər tezdən 4 saat ərzində hacker hücumu olub bizim saytımıza. Sayta mənim adımla belə bir intervyu yerləşdirilib və 4 saat ərzində moderatorlar sayta daxil ola bilməyiblər o yazını çıxartmaq üçün və bəlli bir dairədə məxsus mətbuat vasitələri, internet televiziyaları həmin məlumat əsasını tirajlayıblər böyük sürətlə səhər tezdənlər bizlə dəqiqləşdirmədən və beləliklə də cəmiyyətə Azərbaycan Demokrat Partiyası və onun seçkiyə qatılan üzvlərinə qarşı qeyri-qanuni, yalan və böhtandan ibarət bir PR aparılıbdır. Əksinə baxsan, bu hadisə faktiki olaraq ölkə prezidentinin seçki siyasətinə qarşı hakimiyyətin daxilindəki olan qüvvələr tərəfindən, rusmeyli qüvvələr tərəfindən aparılır. Bilirsiniz, İlham Əliyev əvvəlki illərdən fərqli olaraq ölkədə bir seçki keçirməsinə bağlı bəyanat verib, ATƏT və Avropa Şurası nümayəndələrinin bu seçkiləri müşahidə etməyə dəvət edib. Praktik olaraq aldığımız məlumata görə icra başçıları bir mənaj ilə bu seçkilə hər hansı bir formada təsir etməməyinə bağlı göstəriş alıblar. Eləcə də məktəb direktorları, seçki komissiyalarında nəzarətçilər çağırılıbdır. Müvafiq orqanlara və onlara seçkiyə hər hansı bir şəkildə müdaxilə etməmək haqqında kifayət qədər çox kəskin tapşırıqlar veribdir. Amma bu bütün bunlar göstərir ki, doğrudan da İlham Əliyevin bu bəyanatı ölkədə demokrati seçkimi keçirmə bəyanı sadəcə söz deyil. Həqiqətən də hakimiyyətin belə bir iradəsi var, siyasi iradə var, ölkədə seçki keçirsin. Amma İlham Əliyev özü də bundan qabaq demişdi ki, hakimiyyətin daxilində elə qüvvələr var ki, onlar prezidentin siyasətinə qarşı çıxırlar, ölkədə ciddi siyasi dəyişmələrin əleyhinə çıxırlar, ölkədə demokratikləşmənin əleyhinə çıxırlar, ölkədə xalq hakimiyyətin yaradılması istiqamətində aparılan cəhdlərə, islahatlara qarşı çıxırlar. Bu da həmin cəhdlərin bir bariz nümunəsidir. Baxın, seçki kampaniyasında 3 gün qalmış, bu cürə cinayət bir yolunla mənə və mənim rəhbərliyimlə partiyaya qarşı belə bir kompromat material təqdim ediblər. Orada yazılanların heç birinin əsası yoxdur, böhtan xarab. Mən birinci belə bir intervyu verməmişəm. Bu hakir hücumu ilə məyən adamlar bunu hazırlayır və onu yayanlar da həmin dairəyə hakimiyyətdən maliyyələşən saytlar da hakimiyyətdən maliyyələşən internet televiziyalarıdır və bizə qarşı belə bir kampaniya aparır. Əksinə baxsan, bu dövlət orqanlarının seçkiyə açıq-açıqla müdaxiləsi deməkdir. Bizim fikirləşdiyimizə görə bu ya SOKAR-ın rəhbərliyi tərəfindən aparılıb ya da Fövqəladə Hallar Nazirinin, çünki hər ikisinə yaxın olan mətbuat vasitələrində bu məlumatlar yayılıb. Hətta təsəvvür edin ki, burada nə dərəcədə uzağa gediblər, pullu reklamlara yerləşdiriblər virtual saytlərdə, Facebookda, nə bilim deyəndə. Yəni, burada məqsəd sadəcə olaraq Sədəcə Olu haqqında bir yalan məlumatı demək deyil, böyük kütləni, xalq kütləsini bizim əleyhimizə yönətmək və bu seçkilərdə bizim əldə edəcəyimiz nailiyyətləri mümkün qədər minimuma yendirmək məqsədi daşıyır. Yəni, bu açıq-açıqdan seçkilə müdaxilədir və müşahidəsində gələcək təqdirdə də təbii ki, biz bir partiya kimi dövlət orqanlarının bu seçkiyə müdaxiləsini bir faktı kimi, bariz bir nümunəsi kimi bu faktı qoyacaq. Biz artıq bunu həmin saytda düzdür, sonradan siliblə götürüblər, amma biz bunu saxlamışıq. Dövlət Təhlükəsizlik Komitəsində müraciət eləmişik, Rabitə Nazirliyində müraciət eləmişik, Respublika Prokurorluğuna müraciət eləmişik. Sizin televiziya vasitəsində də mən ölkə başçısı İlham Əliyevə müraciət edirəm. Əgər doğrudan da ölkədə demokratik seçki keçirilirsə, doğrudan da ölkədə xalq iradəsini ifadə edən bir parlament formalaşdırılması cəhd edilirsə, açıq-açıqda dövlət orqanlarının bizim bu seçki kampaniyamıza müdaxiləsi ilə bağlı çox ciddi tədbirlər görülməlidir. Bu hərəkət edən adamlar tapılmalıdır, cəzalandırılmalıdır. Məsələ burasındadır ki, diqqətlə fikir versəz, burada bu məlumat təkcənə mənə qarşı yönəlməyib. Həm
Əli Həsənova qarşı iddiam olunur ki, dövlət bizə 100 min dollar pul vermiş, onun 90 mini Əli Həsənova mənimsəyirmiş. Həm hakimiyyətdə Mehriban Əliyevanın mən mövqe dəyişdirirəm, bu mövqədən bu birisi mövqəyə keçirəm. Yəni, həm İlham Əliyevin apardığı siyasətə çox ciddi bir zərbə vurur. Yəni, faktiki olaraq bir intervyu ilə bütün Azərbaycanda o, tutaq ki, bütün münasibətlərə, siyasi prosesləri kölgə salan bir addımdır və birinci növbədə İlham Əliyevin marağı olmalıdır ki, bu məsələ araşdırsın ki, kim bunu eləyibdir? Yəni, seçki prosesində bir partiyaya yaxın olan sayta hakimiyyət hücumu təşkil edilir. Həmin sayta partiya sədrinin adından tamamilə yalan, uydurma bir intervyu yerləşdirilir. Sonra o intervyu pullu reklam vasitəsindən sosial şəbəkədə yayılır. Eləcə də məlum dairələrin tərəfindən maliyyələşən saytlarda və televiziyalarda tirajlanır. Yəni, burada görünən yola bir bələdçi yoxdur. Bunun arxasında kimin durduğu da hamıya məlumdur. Ona görə də mən elə gəlir ki, Respublika Prokurorluğu Dövlət Təhlükəsizlik Komitəsi bu məsələyə çox ciddi reaksiya verməlidir. Ölkə prezidentinin ölkədə aparmaq istədiyi siyasətə müqamət göstərən bu hakimiyyət daxili qüvvələr cəzalandırılmalıdır. Eləcə də bizim haqlı olan tələblərimiz yerinə yetirməlidir. Baxın, bizə qarşı aparılan bu kampaniya bundan 100 min dollarlarla neftdən oğurladıqları pullarla sərmayə yatırıblar. Reklamlara pul qoyublar. Hakerlərin bir günü 15 min dollardır. Bizim buna cavab vermək imkanımız yoxdur partiya kimi. Bizim bu qədər maliyyə vəsaitimiz yoxdur ki, bizə qarşı aparılan bu PR-a cavab verək. Təsəvvürlərin ki, yüzlərlə internet televiziyasında, saytda bizim əlimizə bu iş gedib, biz indi 2-3 dənə, məsələn, sizin kimi yaxın dostlarımız demokratiyanın müdafiə edən və yaxud da ədalətin üzrə çıxmasında maraqlı olan qüvvələr istisna olmaqla bizim başqa vasitələrimiz yoxdur ki, ekvivalent olaraq bu qədər bizə qarşı olan PR-a cavab verə bilər. Yəni, qeyri-bərabər bir vəziyyət olduğuna görə, təbii ki, bu PR bizim bu seçkidə iştirak edən bütün partiya üzvlərimizin seçkidə əldə edəcək nailiyyətlərinə bu və ya başqa şəkildə mənfi təsir göstərəcək. Bu da seçkinin demokratik, ədalətli, bərabər, azad keçirilməsini şübhə altına alacaq. Ona görə də hüquq-mühafizə orqanları bu məsələni araşdırıb günahkarlar cəzalandırmayacağı təqdirdə biz bunu hakimiyyətin seçkilərə açıq müdaxiləsi kimi dəyərləndirəcəyik və beynəlxalq hesabatlarda da bu faktın əks olunmasına çalışacağıq. Səbəb edir ona bütün bizim suallarımızı siz qabaqladınız və cavablandırdınız. Belə bir sual da ortaya. 9 fevraldan növbədə kənd parlament seçkiləri keçiriləcək və bu seçkilərə qatılan partiyalardan biri də sizsiniz və seçkilərin gözləntiləriniz nədir? Yəni, keçən illərdə olduğu kimi seçki keçirilməsi gözləntiləri yoxsa bu dəfə daha demokratik? Əvvəlki illərdən farklı olaraq Azərbaycan iqtidarının davranışları və praktiki olaraq yerlərdə aparılan işlər göstərir ki, bu növbədən kənar parlament seçkiləri əvvəlki illərdən kəskin surətdə fərqli bir seçkilər olacaq. Yəni, burada seçkiyə ola bilsin ki, seçkidə tutaq ki, qeyri-bərabər namizədlərin qeyri-bərabər imkanları olacaq, kimsə çox pul xərcləyəcək, kimsə az pul olacaq. Amma dövlət orqanlarının seçkilərə müdaxiləsi və əvvəlki illərdəki kimi bir abırçıq saxtalaşma, açıq-aşıq saxtalaşma faktları olmayacaq. Ona görə İlham Əliyev kim demokratik seçki görməsiz Azərbaycana gəlsin deyə bir müraciət edib, ATƏT-in və Avropa Şurasının müşahidəçi missiyasını Azərbaycana dəvət edib, əvvəlki illərdə bilirsiniz də bu cür müşahidəçi missiyalara qarşı çox kəskin negativ reaksiyalar olurdu, arzu olmaz. Hətta digər ciddi bir faktor budur, əvvəlki illərdə müşahidəçilərin böyük əksəriyyəti MDB ölkələrindən gəlirdi. Bu seçki saxtakarlığını hələ seçkilərin əvvəlindən müsbət qiymət verdilər. Bu il MDB-dən elə bir ciddi müşahidəçilər dəvət olunmayıb. Əsas müşahidəçilər Avropadan dəvət olunub. Bütün bunlar göstərir ki, həqiqətən də İlham Əliyev növbədən kənar parlament seçkilərinin Azərbaycan standartlarına uyğun ən az, yəni Azərbaycanın imkan verdiyi şərtlər daxilində demokratik bir seçki keçirmək niyyəti var və ATƏT də bununla bağlı bəyanat verib ki, Azərbaycanda demokratik seçki keçirilməsi ilə bağlı siyasi iradə var. Biz bu siyasi iradəni alqışlayırıq. Məhz bu vəziyyətdə bizə qarşı bu kampaniyanın başladılması İlham Əliyevin demokratik seçki keçirmə iradəsinə qarşı hakimiyyət daxilindəki qüvvələrin müqamətini göstərir. Yəni, nə demək istəyirəm? Verdiyiniz suala cavab olaraq demək istəyirəm ki, İlham Əliyev
ölkədə demokratik seçki keçirilməsi niyyətindədir. Amma hakimiyyətin daxilindəki qüvvələr buna imkan verəcəklər. Məsələn, indi ki, bunlar belə təxribat başlayıblar. Ola bilsin ki, başqa partiyaların namizədlərinə qarşı hansısa hücumlar təşkil edəcəklər, hansısa dairələrdə, məntəqələrdə seçkini pozmağa cəhd edəcəklər, düşünülmüş şəkildə saxtakarlıq faktlarını təşkil edəcəklər. Məsələn, İlham Əliyevin tutaq ki, iradəsindən kənar hansısa komitə sədri, hansısa nazir, hansısa icra başçısı xüsusi dəstələr düzəldəcək, o müşahidəçilərin olduğu dairələrdə bu saxtakarlıqları həyata keçirdəcəklər və bu seçkilərin də əvvəlki seçkilərdən fərqləndirməyəcəyini ortalığa qoymağa cəhd edəcək. Ona görə də hakimiyyət burada müxalifətin əl bir işləməlidir. Doğrudan da əgər İlham Əliyev ölkədə demokratik seçkilər keçirmək istəyirsə, Azərbaycan bu seçkidə iştirak edən müxalifətlə təmas halında olmalıdır və bu seçki saxtakarlığına qarşı yalnız müxalifət yox, həm də Azərbaycan iqtidar özü mübarizə aparacaq təqdirdə biz seçkilərin doğrudan da demokratik, qanuni, ədalətli bərabər keçirildiyini deyə bilərik. Amma bugün baxın, düzdür, indi Dövlət Təhlükəsizlik Komitəsi çox operativ bir qiymət verdi bu məsələyə, dərhal bizə də ki, materiallar göndərin araşdıraq. Yəni, bunun özü əgər doğrudan da bir nəticəyə gəlib çıxacaqsa, qısa bir müddətdə bu mənə qarşı, Azərbaycan Demokrat Partiyasına qarşı olan bu təxribat araşdırılacaq. Bu onu göstərir ki, həqiqətən də iqtidar bir ortalığa siyasi iradə qoyub və bu seçkiyə hər hansı bir müdaxilənin əleyhinədir. Ümid edirəm ki, seçkilər Azərbaycan xalqının maraqlarına uyğun keçiriləcək, prezidentin siyasi iradəsinə uyğun keçiriləcək. Amma hər şey də prezidentin iradəsi ilə bağlı deyil ki, dediyim kimi, hakimiyyətdə kifayət qədər Rusiya meyilli qüvvələr var. Onlar ölkədə hər hansı bir dəyişilməyə qarşı müqamət göstərilir. Məsələn, kadr dəyişilməyi ilə bağlı yadınıza gəldə verilən bəyanatlara baxdınız. Gənclərin tutaq ki, o parlamentə yeni qüvvələrin parlamentə gətirməsindən bağlı Qudur Həsən Qulev deyir, niyə parlament məktəbdə, gəl bu da deputat, gəl bu deputatlıq inüstün qutarıb. Yeni gələnlər də məktəb qutarmadıqlarına görə bunları parlamentə buraxmamaz. Və də Ramiz Mehdiyevin kadrlarla bağlı dedikləri yadınızdadır ki, bu uşaq-uşağı gətirib dövlət səviyyəsinə çıxartmaq olmaz, dövləti biya bilirlər. Halbuki özlərinin öz vaxtlarında təyin edə kadrlarımızı ya şofer idi, ya kimisə katibəsi idi, ya da belə vətsiz insanlardır, gəlib dövləti bu gülüs vəziyyətə salır. Yəni, faktik olaraq, iqtidarın daxilində İlham Əliyevin apardığı siyasətdə ciddi bir müqamət var. Seçkidə də bu müqamət olacaq, seçkilərin demokratik keçirməsində bu müqamət olacaq və bizə qarşı aparılan bu PR, bu hakir hücumların təşkil edilməsi, bu cinayət hərəkəti də göstərir ki, bu qüvvələr də kifayət qədər güclüdür və İlham Əliyevin siyasətində qarşı da ən müxtəlif təxribat xarakterli addımlar atacaqlar. Amma biz burada bu qüvvələrin fəaliyyəti ilə rəsmi hakimiyyətin fəaliyyətini ayırmağı bacımaq. Görürsünüz, mən burada bir dəfə də demədim ki, bu İlham Əliyev tərəfindən dəstəklənən bir hərəkətdir. Əksinə, Dövlət Təhlükəsizlik Komitəsi dərhal bu məsələnin aydınlaşdırılması ilə bağlı bizə müraciət elədi ki, siz o materialı bizə göndərin, biz araşdıraq ki, bunu kim törədibdir. Bunu göstərir ki, heç də bütün hakimiyyət bu seçki saxtakarlığına hazırlaşmır. Müəyyən bir qanad seçkilərin əvvəlki illərdə kimi saxtalaşmazı hazırlaşır. İqtidarla müxalifət arasında münasibətlərin pozulmasına çalışırlar və ilk növbədə də Azərbaycanın müstəqilliyi və suverenliyində prinsipal bir mövqədə olan, Rusiyanın imperial təsirlərinə qarşı Azərbaycanda mövqə ortalığa qoyan, açıq bir mövqə ortalığa qoyan və hakimiyyətlə müxalifət arasında konstruktiv münasibətlərin tərəfdə olan Azərbaycan Demokrat Partiyasına qarşı hücum təşkil edirlər. Nəyə görə bunu müsavat eləməyiblər? Seçkidə iştirak edən partiya AMİP eləməyiblər, Ümid Partiyasını eləməyiblər, Vətəndaş İnkişaf Partiyasına belə bir addım atmayıblar və s. və s. ancaq Azərbaycan Demokrat Partiyası. Çünki Azərbaycan Demokrat Partiyası yeganə partiyada iqtidarla müxalifət arasında konstruktiv münasibətlərin tərəfdarıdır. Bununla bağlı qərar verib fikir versəz, həmin məlumatda bizim konstruktiv mövqeyimizə şübhə salan məlumatdır. Görə indiyə qədər Ələsənov bizi radikal mövqədə durmağa məcbur edib. İndi Ələsənov işdən çıxa, biz artıq konstitusiya. Halbuki 15 il bundan qabaq bizim partiyanın rəsmi qərarı var. Görünür, bunlar heç bizim partiyanın siyasi qərarlarını da izləməyiblər, siyasi tarixi də bilmirlər. Elə bilirlər ki, bizim iqtidarla bu siyasi konstitusiya müxalifət mövqeyimiz Ələsənov işdən çıxarmasından sonra olur. Halbuki 15 il bundan qabaq başladığımız bir siyasətdir. Eyni zamanda bilirsiniz, ölkədə bir çox problemlərin, sosial problemlərin həll edilməsində başqa partiyalardan fərqli olaraq istefa ver, bu problem var deyə yox. Problemin həlli ilə bağlı hətta iqtidara əməkdaşlıq eləməyə hazırlayan bir siyasi partiya. Eyni zamanda Azərbaycan strateji müttəfiqlərinin düzgün müəyyən edilməsində, Azərbaycanda imperial təsirlərə qarşı istəyən Avropada olsun, istəyən Rusiya qarşı net şəkildə mövqe olan bir partiyayıq. Ona görə hədəf olaraq birinci bizi seçiblər.
Mən elə gəlir ki, bu çox ciddi bir faktdır. Hakimiyyət orqanları buna ciddi siyasi qiymət verməlidir. Sonda olaraq onu belə deyim ki, istər hələ həsə o getməmişən əvvəl, istər hələ həsə o gedəndən sonra, yəni bu dövr sistem eyni olaraq qalır. Sokar daha hürriyyətdən əvvəl də bir neçə saytların bloklanmasına, hakim hücumlarına məruz qalmasına səbəb olur. Yəni Sokarın işi demək olar ki, budur. Demək olar ki, neft bilirsiniz, bu hacker hücumlarını təşkil eləmək, bu saytları bloklamaq çox böyük maliyyə vəsaiti tələb edir. Məsələn, hackerlərin bir günü 15 min dollar xət tələb edir. Eləcə də bu fəaliyyətin təşkil eləməsi. Ona görə də adi adamların və yaxud da elə-belə imkanı olmayan qüvvələrin bu cürə külli miqdarda vəsait sərf edib bu cürə işlərinə məşğul olmaq imkanı yoxdur. Buna yalnız böyük pulu olan və siyasi hadisələrə təsir etmək istəyən qüvvələr, hətta məsələn bir iş adamı ola bilər, onun nəhəng pulları olsun, onun nə maraq var ki, ADP-yə qarşı PR aparsın. Düzdürmü? Və ya da hər hansı bir saytı bağlasın. Bu onu göstərir ki, həm müəyyən bir siyasi mövqeyi olan tərəf bunu edir, həm də əlində külli miqdarda vəsait olan, həm də dövlət orqanlarının bu və başqa şeydə müdaxiləsi olan bir tərəf edir. Çünki bir çox hallarda bu müdaxilələr kimisə müdafiə eləmək məqsədilə, məsələn, hansısa bir komitə sədri müdafiə eləmək, naziri müdafiə eləmək və əksinə kiməsə hücum məqsədi ilə təşkil edir. Bütün bunu hamısı göstərir ki, bu adam, bu qüvvə kimdirsə, iqtidardadır. Biz, bu, təbii ki, bütün şeylər də Sokarın prezidentinin üstünə gəlir. Biz indi Sokarın prezidenti bu məsələdə ittiham eləyərkən elə havadan düşmüş bir şey eləmirik. Çünki bu məlumatı yayan və bizim təkidlərimizə baxmayaraq məlumatı yaymaqdan imtina eləyən saytlar hamısı Sokara yaxın onun tərəfindən maliyyələşən saytlardır. Biz deyirik ki, bu yalandır, böhtandır, məhkəmə verəcək, deyir, verin, biz bunu yayacaq. Və yaxud da məsələn, kimindən maraq var ki, bunu pullu reklama qoysun, gecə günü virtual şəbəkədə bunu fırlasın. Yenə də bundan qabaq da eyni ilə Sokar Hürriyyət adında bir sayt açmışdılar, bilirsiniz, Hürriyyət az. Orada mənlə bağlı karikaturalar verdilər, ağzına gələn ləyaqətsiz məlumatlar yayırdılar, hər cürə böhtən ailə üzvlərimlə bağlı, özümlə bağlı. Və bunun da məhz Sokarın rəhbərliyi tərəfindən idarə olunduğunu elə hakimiyyətdə olan qüvvələrin özü bizə bildirib ki, bu Sokarın bilavasitə da işləridir. Yəni burada gizli bir şey yoxdur. Eyni zamanda Sokarın rəhbərliyinin də ölkədəki indiki aparılan siyasətə bir o qədər də belə deyə də dəstək vermədiyi məlumdur. Çünki ölkədə ən böyük korrupsiya məhz neft şirkətindədir. Yəni bu və orada da İndi bunlar Ələsən ona güya iddiam edilir, amma Ələsən onun ən yaxın müttəfiqi Sokarın prezidenti olub. Bunu hamı bilir Azərbaycanda və Sokarın prezidentinə qarşı, Sokarda baş verən cinayətlərlə bağlı mətbuatda gedən materialların qarşısının alınmasında da Ələsən o bilavasitə aktiv şəkildə çıxış edir, bilirsiniz. Siz özü də bilirsiniz ki, bu məsələdə hətta jurnalistlərə təzyiq eləmək, ayrı-ayrı saytları bağlatmaq və s. məhz Sokarın prezidentinin xətirinə. Hətta axırıncı dəfə Sokarın prezidentin oğlunun o saat məsələsi ortalığa çıxanda bizim qəzetlərdə də bu məsələ ilə bağlı məlumatlar getmişdi. Bizim qəzetdə də eyni ilə prezident aparatının mətbuat ictimai şöbəsindən çox ciddi təqdim olunur ki, ən azı Rövnəqin adı oradan çıxarılsın. Yəni bugün Rövnəq dünənə qədər onu müdafiə edən bir adama qarşı belə bir ləyaqətsiz hücum təşkil edir. Yəni bu da onların nə qədər hakimiyyətdə təmsil olunan qüvvələrin nə qədər mənəviyyətsiz olduğunu göstərir. Məsələn, mən Ələsən o işdən çıxandan sonra mənə dedilər ki, onun haqqında mənim fikirlərimdir. Mən dedim ki, işdən çıxmamışdan qabaq desəydiniz deyərdim, amma işdən çıxarıb bunu hökumət verib, onsuz da hakimiyyət bunun üzərinə gedir və bir müxalifət də bunun üzərinə getməsi düz deyil. Amma baxın, görün nə qədər ləyaqətsiz insanlardır ki, bir vaxtlar onu müdafiə eləyən adama qarşı işdən gedəndən iki həftə sonra hücum təşkil edirlər. Ya bunlar beləncə bir insanlardır. Bunların nə dövlətdə təmsil olmaq, cəmiyyətdə, Azərbaycan cəmiyyətində yaşamağa mənəvi haqqları yoxdur. Nə milli dəyərlərimizə hörmət qoyurlar, nə dini dəyərlərimizə, nə də ölkə başçısının apardığı siyasətə tutaq ki, bu açıq şəkildə müdaxilə edirlər. Və bunda, bununla da bağlı İlham Əliyev sərt tədbirlər görməlidir. Bu adamı cilovlamalıdır, çünki bu sonradan daha ciddi təxribatlar törədə bilər dövlət. Əlində kifayət qədər maliyyə vəsaiti var, kifayət qədər gücü var, kifayət qədər mətbuat vasitələri var və ölkədə də münasibətləri ixtişat törətməyə qədər, Azərbaycanda münasibətləri körləməyə qədər bu adamın çox ciddi imkanları var. Və
Bu adamla təkcə bu bir neçə bir adam var ki, bunların fəaliyyəti üzərində çox ciddi dövlət nəzarəti həyata keçirməlidir. Yoxsa bunlar öz bildikləri kimi hacker hücumları sabah da götürüb İlham Əliyevin saytına hücum edə bilərlər. Onun haqqında belə bir baxın İran Trump'ın şeyinə sayt Amerikan saytına hücum elədi. Nələr yerləşdirdi? Yəni bu elə beləncə bir şey deyil. Yəni Azərbaycanda tutaq ki, bu elə bir məlumat qoya bilərlər ki, bu məlumatın yalan olduğunu xalqa çatdırana qədər ölkədə çox böyük çaxnaşma baş verə bilər. Yəni bu çox ciddi bir dönəmdir. Ölkədə bir dəyişilmələr gedir. Əl dəyişməsi, hakimiyyətdə müəyyən bir klan uzaqlaşdırılır və ölkədə xalqın çox ciddi problemləri var. Belə bir dövrdə bu cürə pozucu hakimiyyət dağındakı pozucu qüvvələrin fəaliyyətinə çox ciddi ictimai və dövlət nəzarəti lazımdır. İctimai nəzarət biz edirik, yazırıq, pozuruq. Bu adamlar göstərir ki, nə işlərlə məşğuldur. Halbuki İlham Əliyev deyir ki, ölkədə ictimai nəzarət zəifdir. Bizim bu nəzarət vəzifəmizi görünür çatdıra bilmirlər prezidentə, qoymurlar çatsın. Amma dövlət nəzarəti olmalı. Dövlət təhlükəsizlik komitəsi, Respublika prokurorluğu, Daxili İşlər Nazirliyi bilavasitə bu cürə prezidentin siyasətinə qarşı çıxan hakimiyyətdəki qüvvələri aşkar eləməlidir, neytrallaşdırmalıdır. Onlar haqqında çox kəskin ölçüdə götürülməlidir.